Haber verdiğimiz kimi bugün mətbuatda əməkdar artist Aybəniz Haşımovanın blogger kızı Aynişanın həyat yoldaşından ayrılma xəbəri yayılıb. Biqaz haber verir ki, bir-birini sosial şəbəkə hesabından silən cütlüklərdən ilk paylaşım Kənandan gəlib. Belə ki, o fotosunu yayaraq bu sözləri qeyd edib. Başını ağrıtma lazımsız yerə. Səni ancaq gördükləri qədər anlayacaqlar. Gördükləri isə öz anladıkları qədər olacaq.